vaxtınız xeyir olsun. Bugün çox asanlıqla hazırlanan, çox ləzzətli, uşaqların sevərək yiyəcəyi pirojna resepti paylaşacağım. Öncə qaba 1 stəkan şəkər tozu, 2 ədəd yumurta əlavə edib mikserlə ağarana qədər çalıram. Bütün ərzaqlar otaq istisində olmalıdır. Yumurta ilə şəkər tozunu çaldıqdan sonra üzərinə 1 stəkan duru yağ, 1 stəkan süd əlavə edib mikserlə az bir şəkildə çalıram. Daha sonra üzərinə 2 stəkan un, 2 xörək qaşığı kakao, 1 paket vanilin, 1 paket qabartma tozu əlavə edib mikserlə həll olana qədər qarışdırıram. Əllə də qarışdıra bilərsiniz. Artıq xəmir hazırdır. Baxa bilərsiniz, xəmir bu qatılıqdadır. Xəmir rahat olsun deyə krem paketinə əlavə edirəm. Yağlı kağız sərdiyim sobal üstünə balaca-balaca gördüyünüz şəkildə xəmirlər əlavə edirəm. Öncədən isidilmiş 180 dərəcəlik sobada 10 dəqiqə bişirirəm. Artıq bişdi. Bişdikdən sonra çöplə yoxlayıram. Çöp təmizdir artıq. Çox gözəl bişib. Tam 55 ədəd balaca gördüyünüz kimi pirojnalar alındı. Çox yumuşaqdılar. Keçirəm kremini hazırlamağa. Krem üçün qaba 1 paket krem şanti əlavə edirəm. Yarım stəkan soyuq süd əlavə edib mikserlə bərkiyənə qədər çalıram. Hazır olduqdan sonra krem paketinə əlavə edirəm. Biskvitin bir üzünə krem çəkirəm. Kremi çəkdikdən sonra o biri biskviti də üzərinə yapışdırıram. Bu şəkildə artıq pirojna hazırdır. Krem şanti ilə istəməsəniz, zavarnoy kremlə, qaynadılmış südlə, nutella şokoladı ilə, cemlə də hazırlaya bilərsiniz. Hazır olduqdan sonra üzəri üçün glazur hazırlayıram. Glazur üçün 1 xörək qaşığı şəkər tozu, 2 xörək qaşığı kakaonun üzərinə soyuq su əlavə edib qarışdırıram. Glazur bu qatılıqda artıq hazırdır. Hazır olduqdan sonra pirojnaların üzərinə çəkirəm. Pirojnalar artıq hazırdır. Uşaqların sevərək yiyəcəyi çox dadlı pirojna alındı. Krem şanti ilə marojna dadında yüngül, ağırlığı olmayan pirojnalar alındı. Uşaqlar üçün rahatlıqla hazırlaya bilərsiniz. Videomu bəyənib kanalıma dəstək olmağı unutmayın. Abunə deyilsəniz, abunə olun ki, yeni videoları itirməyəsiniz. Sağ olun.